Bizə dəstək üçün videonu bəyənməyi, şərh bölməsində Qarabağ Azərbaycandır yazmağı unutmayın. Brüssel görüşünün gündəliyi əvvəl müzakirə edilən məsələlərdir. Bu, Qarabağın Azərbaycanın ərazisi olaraq tanındığı, Qarabağdakı erməni əhalisi ilə rəsmi Bakı arasında təmasların dəstəkləndiyi, sərhəd və kommunikasiyanın açılması məsələlərinin yer aldığı sülh sazişi üzərində işləməkdir. Charles Michel'in vasitəçiliyi ilə tərəflər bunun üzərində müzakirə aparacaq. Bakının əsas tələbi İrəvanın Qarabağ iddiasından əl çəkməsindən, eləcə də Qarabağdakı erməni əhalisi ilə təmasların Ermənistanla münasibətlərə aidiyyətinin olmamasından ibarətdir. Yeni Sabahaz xəbər verir ki, bu sözləri Musavata açıqlamasında siyasi şərhçi Asif Nərimanlı deyib. Ekspert vurğulayıb ki, görüşdən öncə iki istiqamətdə, həm sərhəddə, həm də Qarabağda təxribatların olması məhz bu gündəliyi pozmağa hesablanıb. Ermənistan tərəfi görüşdə Bakının Qarabağ tələbini arxa plana keçirmək, sərhəd məsələsini önə çıxarmaq istəyir. İrəvan sərhədin delimitasiyası prosesində güzgü prinsipini, yəni orduların geri çəkilməsi, müəyyənləşmə işinin bundan sonra aparılmasını təklif edir. Buna paralel olaraq, Qarabağ iddiasını da qondarmaq Bakı-Xankəndi formatı təklifi ilə davam etdirir. Sərhəddə təxribat buna hesablanıb. Paşinyan böyük ehtimalla görüşdə sərhəddə güzgü prinsipinin tətbiq edilməsinin vacibliyini irəli sürəcək və bunun Avropa İttifaqı missiyasının işinin səmərəliliyi baxımından da əhəmiyyətli olduğunu deyəcək. Erməni başnazir bilir ki, ay missiyası Brüssel üçün regiondakı maraqları baxımından vacibdir, ona görə də təxribatlarla bu məsələləri aktuallaşdırdı. Qarabağ məsələsini isə Fransanın əsas moderatorluq edəcəyi Kişinyov görüşünə saxlayır və orada nəyəsə nail ola biləcəyini düşünür. Siyasi şərhçi bildirib ki, sərhədə paralel olaraq Qarabağda da təxribatların törədilməsinin iki səbəbi var. Birincisi, Bakının Qarabağdakı ermənilərin reinteqrasiya ilə bağlı mövqeyini zəiflətməkdir. Təxribatlarla toqquşma yaradır, o cümlədən separatçıların açdığı atəşi Azərbaycan tərəfinin hücumu kimi göstərir, bununla reinteqrasiyanın mümkünsüz olduğu rəyini yaratmağa çalışırlar. İkincisi, Paşinyanın irəli sürəcəyi Bakı-Xankəndi formatının, yəni rəsmi Bakının separatçılarla danışıqlar masasına əyləşməsinin indi yaradılmasının vacibliyi argumentini gücləndirirlər. Ermənistanın istəyinin baş tutmayacağı bəllidir, çünki rəsmi Bakı mövqeyində qətidir və Əliyev Paşinyanın hansı oyunu oynadığını yaxşı bilir. Sadəcə olaraq, bu kimi oyunlar Brüssel görüşündə nəticə əldə ediləcəyini şübhə altına salır. Əslində, Azərbaycan da artıq Ermənistanı sülhə dəvət etməyin mənasız olduğunu anlayır. Prezident İlham Əliyev də bunu ifadə edib və qeyd edib ki, bundan sonra diplomatik müstəvidən başqa addım atılmayacaq. Bu, Azərbaycanın Ermənistana qarşı yürüdəcəyi siyasətin konturlarını açır. Böyük ehtimalla rəsmi Bakı-İrəvana qarşı təcrid strategiyasını genişləndirəcək və regional layihələrdən kənarda saxlamaq istiqamətində çalışacaq. Lakin işğal altındakı 8 kəndin azad olunması, o cümlədən işğal dövründə irəli çəkilən sərhəd xəttinin tam bərpa edilməsi istiqamətində praktiki addımlar atıla bilər. Asif Nərimanlı qeyd edib ki, Qarabağda baş verənlər Azərbaycanın daxili məsələsidir və bütün dünyada separatçılığa qarşı necə mübarizə aparılırsa, rəsmi Bakı eyni mübarizə metodundan istifadə edəcək. Bu da suverenliyə qarşı hərəkətlərin sıradan çıxarılması, baş qaldıranların məhv edilməsindən ibarətdir. Bu baxımdan, Xankəndidəki separatçılara qarşı sosial-iqtisadi rıçaqların gücləndirilməsi və hərbi müstəvidə tədbirlərin görülməsi kimi addımlar intensivləşə bilər. O cümlədən, Qarabağın silahsızlaşdırılması məsələsi də aktualdır. Masada danışıqlar davam edə bilər, lakin Qarabağda baş verənlər daxili məsələmiz olduğu üçün rəsmi Bakı bunu təhlükəyə qarşı addımlar kimi danışıqlardan kənarlaşdırır. Ermənistanın başnaziri Nikol Paşinyan Avropa İttifaqı Şurasının prezidenti Charles Michel ilə Brüsseldə qeyri-rəsmi görüş keçirib. Tərəflər regiondakı vəziyyəti müzakirə edib. Paşinyan və Michel Laçın yolundan, eləcə də İrəvanla Bakı arasında münasibətlərin tənzimlənməsi məsələsini müzakirə ediblər. Həmçinin Kişinyovda 5 tərəfli formatda, Almaniya kansleri Olaf Scholz və Fransa prezidenti Emmanuel Macronun iştirakı ilə görüşün keçirilməsinin vacibliyi qeyd edilib. Charles Michel Brüsseldəki ilk təmasları bir qədər qeyri-rəsmi format müstəvisinə keçirməyə çalışıb və bu səbəbdən də Ermənistanın başnazirini rəsmi protokola uyğun, diplomatik etiketin tələb etdiyi geyimdə yox, gündəlik formada qarşılayıb. Nikol Paşinyan administrasiyasına da ilk təmasın qalstuksuz formatda olacağı barədə məlumat 2 gün əvvəl verilmişdi.
Amma Paşinyan həmişəki ampulasında olub və diplomatik qaydalarla etiketi necə anladığını bariz şəkildə göstərib. Onun görkəmi İrəvandakı kafelərdən və ya çayxanalardan birində masadan qəflətən, məcburən kənarlaşdırılaraq görüşə aparılan insan təsiri bağışlayırdı. Həmişəki kimi laubəli, zövqsüz, naqolay görünən Nikol Paşinyan Brüssel formatındakı növbəti görüşdə iradəli xalq lideri, qətiyyətli və sərt mənafi müdafiəçisi, intellektual başnazir və ermənilərin tələblərinin sərt elçisi kimi görünməyə çalışacaq. Brüssel danışıqları ərəfəsində Ermənistanın Azərbaycanla şərti dövlət sərhədində silahlı təxribatlara əl atması, mövqelərimizi ateşə tutması və hətta zərbə puaqlarından istifadə etməsi əvvəlcədən müəyyənləşdirilmiş ssenarinin həyata keçirilməsi istiqamətində atılmış addımlar idi. Ermənistan Müdafiə Nazirliyi rəsmən açıqlamasa da məqsəd Basarkeçər rayonunda Azərbaycanla şərti dövlət sərhədi boyunca olan mövqeləri rotasiya adı ilə irəli çəkmək, yeni mövqelərin formalaşmasına nail olmaq və bu minvalla Azərbaycanın zod, söyüdlü yatağı üzərində nəzarətinin zəiflədilməsinə nail olmaq idi. Nikol Paşinyanın Müdafiə Naziri Süren Papikyanın qarşısına qoyduğu əsas məqsəd isə Azərbaycanla şərti dövlət sərhədinin delimitasiyası ilə demarkasiyası prosesi başlanana qədər mümkün qədər irəliləmək, əraziləri ələ keçirmək və proses nəticəsində həmin ərazilərin Ermənistanın nəzarətində qalmasına nail olmaqdır. Beləcə, rəsmi İrəvan əvvəlcə Brüsseldəki danışıqlarda, sonra isə iyunun 1-də Kişinyovda Avropa İttifaqı sammiti çərçivəsində aparılacaq müzakirələrdə mövqelərini gücləndirərək Azərbaycan qarşısında yeni şərtlər qoymağa çalışır. Bütün bunlar İrəvanın taktiki hədəfləri və planlarıdır. Nikol Paşinyanın ən başlıca məqsədi isə Azərbaycanla Ermənistan arasında yekun sülh sazişinin imzalanmasına yönəlmiş prosesdə önəmli mərhələlərdən birinə çevrilən Brüssel platformasını sabotaj etməkdir. Çünki Azərbaycan və Ermənistanın Xarici İşlər Nazirliyi başçılarının Vaşinqtonda ABŞ-ın dövlət katibi Antony Blinkenin vasitəçiliyi ilə keçirilmiş müzakirələrlə danışıqlardan sonra İrəvana kollektiv qərbin təzyiqləri dəfələrlə artıb. Qərb erməniləri yekun sülh müqaviləsini imzalamağa, hamillərinin göstərişi və əmrləri ilə prosesdə süni maniyələrlə əngəllər yaratmaqdan çəkinməyə çağırır. Daha doğrusu, Avropa İttifaqı və ABŞ Ermənistan rəhbərliyini adekvat davranaraq normal siyasət yürütməyə sövq etməyə çalışır. Paşinyan isə özünü az qala bütün dünya ermənilərinin nicatı hesab etdiyindən manipulyasiyalar, yalan, şantaj və problemlər yaratmaq yolunu seçib. O, danışıqların növbəti mərhələsinin uğursuzluqla başa çatması üçün əlindən gələn edir, bütün vasitələrdən faydalanmağa çalışır, bununla belə Azərbaycanın ərazi bütövlüyünü tanıyırıq və sülh sazişini imzalayaraq regionda stabilliyin bərqərar olmasında niyyətliyik kimi bəyanatlar verməklə real məqsədlərini pərdələməyə can atır. Avropa İttifaqının müşahidə monitoring missiyasını Ermənistana dəvət etməklə Rusiya Federasiyası ilə siyasi alver üçün əlavə rıçaqlara yiyələndiyini düşünən N. Paşinyan eyni zamanda Qərbin və Rusiyanın Ermənistana təzyiqlərini dezavuasiya etmək məqsədilə danışıqlar prosesinə vasitəçi qismində Fransanın da qoşulmasını, rəsmi Parisin aktiv iştirakını istəyir. Bu minvalla o, eyni zamanda üç cəbhəyə oynamaq şansına yiyələnmək, üç tərəfin hamısından imtiyazlar və preferensiyalar əldə edərək hakimiyyətini möhkəmlətmək, həm də rəsmi Bakı ilə danışıqlarda təzyiq mexanizmini yiyələnmək arzusundadır. Ölkəmizə qarşı hibrid dezinformasiya savaşı aparan Ermənistan rəhbərliyi nədənsə yeni, bu dəfə çox təhlükəli illüziyaya qapılaraq güc və potensial sahibi olduğunu düşünür. Nikol Paşinyanın sərt və qətiyyətli siyasətçi maskası da bəhs etdiyimiz taktika çərçivəsində olan məsələdir. Çox mənasız, nəticəsiz və ermənilər üçün daha ağırlı günlər vəd edən bir məsələdir.